Aslara'da toy merasimi teşkil etmek isteyenler cərmələnib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Lənkəran regional qrupundan BİQ AZ-a verilən məlumata görə müvafiq polis şöbəsinə şəhər sakini Elçin Şiriyevin oğluna toy mərasimi təşkil etməsi barədə məlumat daxil olub. Polis əməkdaşları sözü gedən ünvana gedərək toy mərasimini dayandırıblar. Bəy Azad Şirzadə və digər qonaqlar saxlanılaraq polis şöbəsinə gətiriliblər. Şöbədə onlarla profilaktik söhbətlər aparılaraq karantin rejiminin qaydaları izah olunub. Elçin Şiriyev barəsində toplanmış materiallar məhkəməyə göndərilib. Karantin rejiminin tələblərini pozduqları üçün 7 nəfər barəsində isə protokol tərtib edilərək cərimə olunublar.